Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışına xoş gördük. Qarşıdakı dəqiqələrdə cəbhə xəttində baş verən hadisələri müzakirə edəcəyik. Bunun üçün biz stüdyomuza qonaqları dəvət etmişik. Tofiq Yaqublu, xoş gəlmişsiniz Tofiq bəy. Təşəkkür edirəm. Müsavat Partiyasının başqa müavini və Qarabağ döyüşçüsü. Və məndən solda yerləşən Üzeyir Cəfəri, xoş gəlmişsiniz Üzeyir bəy. Hərbi ekspert. Üzeyir bəy, ilk sual sizdən başlayaq. Məlumdur ki, fevralın 24-dən 25-nə keçən cəbhə xəttində müəyyən hadisələr baş verdi və hətta hər iki tərəfdən yəni ölənlərin olduğu və itkilərin olduğu deyilir. Nə baş verir? Siz bu məsələyə ilk öncə necə münasibət bildirərdiniz? Ümumiyyətlə, son vaxtlar cəbhə bölgəsində yəni vəziyyət gərginləşməyə doğru gedir və hesab edirəm ki, yaxın müddətdə də yəni sakitliyi olmayacaq. Təxribatların sayı xeyli artıb. Yəni aydın məsələdir ki, Ermənistan siyasi və hərbi hakimiyyəti bir sıra məsələləri yəni həll etmək üçün yəni cəbhə amilindən istifadə edir. Nədir bu amillər? Ermənistanda Ser Sarkisyan hakimiyyətindən narazı qüvvələr, o cümlədən belə deyək də, Qarabağ klanı ilə bağlı, yəni Ermənistanda səslənən narazılıqlar artıq Ser Sarkisyan hakimiyyətinin sonunu bir növ yaxınlaşdırır və aprelin 2-sində də parlamentə seçkilər keçiriləcək və parlament seçkilərində də Ser Sarkisyan öz mütləq qələbəsini yəni təmin etmək istəyir. Ən yaxşı yol da cəbhə bölgəsində yəni təxribatların sayı artırmaqdır. Bunun ən yaxın silahdaşı və cəbhə yoldaşı olan Seyran Ahanyan Müdafiə Naziri postunun getdikdən sonra Ser Sarkisyanın yaxın başqa bir belə deyək də silahdaşı Vigen Sarkisyan Müdafiə Naziri vəzifəsinə gətirildi və eyni zamanda da baş qərargah rəisi vəzifəsinə də Dağlıq Qarabağdan Mavses Akapyan adını bir general gətirildi. Son vaxtlar orduda da yəni xeyli problemlər var. Bir sözlə yəni Ermənistanın daxilində olan problemlərdən bir növ diqqəti yayındırmaq üçün ən yaxşı variant cəbhədə təxribatların sayını artırmaqdır. Və 24-dən 25-nə keçən gecə də Xocavənd-Füzuli istiqamətində yəni bu məlum hadisələr baş verdi. Ona qədər isə, yəni 24-nə qədər isə cəbhənin yəni 2016-cı ilin aprelində itirdikləri Talış istiqamətində, keçmiş Ağdara rayonu istiqamətində bir qədər vəziyyət gərgin idi. Orada da yəni o boşluqdan istifadə eləmək istəyirdilər, orada alınmadı. Daha sonra cəbhənin Tovuz-Qazax istiqamətində bir gərginliyə cəhd olundu. Amma uzun müddət idi, Xocavənd istiqamətində yəni bir sakitlik idi. Orada cəhd olundu və bizim ön xəttdən bir qədər aralıda qurduğumuz o post, yəni neytral ərazidə komandirlər adətən öz qərarına əsasən, yəni vəziyyətə və şəraitə uyğun olaraq müəyyən postlar qururlar və o gizli postlardan müşahidə aparılır, düşmənin hərəkətləri ilə bağlı müəyyən belə deyək də qənaətlər yəni arxaya ötürülür. Həmin yerdə bizim hərbi qulluqçular, yəni düşmənin o kəşfiyyat diversiya qrupu ilə toqquşandan sonra ermənilər silah işlətməyə başladılar. Bu özdə bu dəfə ağır silah, yəni artilleriya atəşi nəticəsində bizim həmin hərbi qulluqçular, hansıları ki Müdafiə Nazirliyi artıq adlarını açıqlayıb dünyasını dəyişdilər. Allah rəhmət eləsin, cəmi şəhidlərə rəhmət eləsin. Bu budur. Yəni bu dəqiqələrə qədər, yəni biz studiyaya gələnə qədər hələ meydlərin götürülməsi, neytral ərazidən götürülməsi, Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə Müdafiə Nazirliyinin yəni birgə ATƏT-lə razılaşdırılmasına baxmayaraq meydlər hələ götürülməmişdi. İndi yaxın saatlarda nə olacaq? Hər halda mən hesab edirəm ki, onsuz da o meydlər həm erməni tərəfinin o Müdafiə Nazirliyinin yaydığı video görüntülərdə də vardı. Atəş nöqtəsi yəni məhv edilib. O atəş nöqtəsində xeyli itki verib. Bizdə olan məlumat ondan ibarətdir ki, yəni bu son günlər, yəni bu 24-dən 25-inə və sonrakı günlərdə, sonrakı 2 gündə, 3-cü gündə ermənilər xeyli itki veriblər, itkiyə məruz qalıblar. Və dünən ATƏT-in yaydığı bəyanatda da yəni o bir cümlə ilə qeyd olunurdu ki, tərəflər ağır texnikanı geri çəksin və
meyitlərin qaytarılması, yəni tərəflərə qaytarılması prosesi həyata keçirilsin. Amma bu günlərə ermənilər həmin o danışığı da pozublar və 12-də yəni bu baş tutmayıb, əlavə şərtlər irəli sürüblər. Bizim yəni əldə etdiyimiz məlumat ondan ibarətdir ki, şərt ondan ibarətdir ki, onlar Lələtəpə ilə bağlı iddiaları irəli sürüblər. Yəni, aydın məsələdir ki, bu şərtin yerinə yetirilməsi qeyri-mümkündür. Çünki Azərbaycan artıq Cocuq Mərcanlı ilə bağlı müəyyən tikinti işlərinə bağlı işlər həyata keçirir. Lələtəpənin Erməniyə qaytarılması və yaxud da ki, Talışın o yaxınlığındakı mövqələrin düşmən nəzarətinə qaytarılması və o posta yenə onlar qayıtmaq istəyirlər, amma Azərbaycan tərəfində öz tələblərini irəli sürürlər. Bu sonuncu nöqtə, yəni dağıdılmış nöqtə. Ona görə də yəni, bu proses hələli yəni, bu səviyyədədir. Sizcə, əslində bu aprel döyüşlərinin bir intiqamı kimi ermənizlər? Bilirsiniz, aprel döyüşləri deyəndə, yəni, mən bunu bu studiyada da bir dəfə səsləndirmişdim, Kanal 13-ün dəyərli tamaşaçılarına da bildirmişdim ki, heç apreldə düz əməlli də, yəni müharibənin qanunlarına heç döyüş olmamışdı. Döyüş adətən elə olur ki, Tovi bəy, yəni o Qarabağ müharibəsində iştirak edib, döyüş bütün elementlərin cəlb olunması ilə, təyyarələr, vertolyotlar, tanklar, artilleriya. 2016-cı ilin aprel ayında Azərbaycan iki döyüş helikopterini yəni qaldırmışdı. O da xüsusi təyinatlıların yəni o mühasirədən çıxarılması üçün. Və artilleriya atəşi ilə, yəni düşmənin atdığı mərmilərə artilleriya atəşi ilə cavab verirdi və düşmən də xeyli yəni itki verdi. İndi isə yəni bu İstənilən anda, yəni böyük maşdabda döyüşlər başladı. Çünki düşmən xeyli canlı qüvvə və texnika cəlb edib. Artilleriya, tank... Yəni indinin əslində əməliyyatı aprel əməliyyatlarından daha geniş miqyasda. Daha sarsıdıcı, daha çox itkilər həm Azərbaycan tərəfdən, həm də erməni tərəfdən. Yəni biz əgər düşünürüksə, torpaq azad etmə vəzifəsi bizim üzərimizə düşürsə, deməli çoxsaylı itkiyə də hazır olmalıyıq. Bir qədər qəribə səslənsə də mən o sözü deməliyim və biz müharibə də aparmaq istəyirik, torpaqlarımızı da azad etmək istəyirik, eyni zamanda itki vermək istəmirik. Yəni, bu mümkün deyil. Yəni, dünyanın ən aparıcı ölkələri, hətta belə deyil də, Amerika və digərləri Suriyada və digər yerlərdə müharibə aparırlar, itki ilə üzləşirlər. Bir də sonuncu cavid və bir şeyi qeyd edeyim ki, Ser Sarkisyan söz verib ki, apreldə itirdikləri həm o Talış istiqamətində, o cümlədən Lələtəpə istiqamətində, yəni o ərazilər ermənilərin nəzarətinə qaytarılacaq. Ona görə də nə qədər ki, aprelin ikisinə qədər hələ vaxt var, yəni onlar çalışırlar ki, nəyin bahasında olursa olsun ki, bir uğur əldə etsinlər və bu uğurun da nəticəsində bir belə deyilə siyasi dividend əldə etsinlər. Təşəkkür edirəm. Doğru bəy, siz necə düşünürsünüz və həm də Üzeyir bəy dediklərindən bir məntiqdə ortaya çıxdı ki, Ermənistan daxili vəziyyətdə yaranan gərginliyi yəni arxa plana keçirtmək üçün cəbhə xəttində bu cür yəni lokal əməliyyatlara başlayıb. Siz bu fikirlə də münasibət bildirirsiniz. Buyurun. Təşəkkür edirəm və Kanal 13-ün tamaşaçılarını salamlayıram. Çox sağ olun. Yeri gəlmişkən, elə mən Müsavat Partiyasının divanından durub bura gəlmişəm və bu məsələni orada da müzakirə eləmişik. Birinci növbədə biz orada gedən prosesləri dəyərləndirmək üçün dəqiq informasiyalara malik olmalıyıq. Təəssüf ki, bizdə yoxdur. Azərbaycan cəmiyyətində, Azərbaycan mediasında bu məlumat yoxdur. Düzdür, hökumət bu hərbi bir məsələ olduğu üçün maksimum bunu gizli saxlamaq istəyir. Ancaq ümumiyyətlə, şəxsən mənim Azərbaycan hökumətinə rəsmi informasiyalarının heç birini etimadım yoxdur. Ancaq yalan danışırlar. Bütün məlumatlar, hava haqqında məlumatdan başqa bütün məlumatlar hamısı təbliğat xarakterlidir, yalandır, ancaq nə isə tərifləmək, nə isə örtbasdır edilmək xidmətinə dururlar bu məlumatlar. Ona görə qaldı ki, Ermənistanda daxili gərginliyi güya ki, örtbasdır edilmək üçün edilibdir bu. Mən buna da inanmıram. Çünki Azərbaycandakı daxili vəziyyət Ermənistankindən daha da gərgindir. Bu belə. Sosial məsələdə, iqtisadi məsələdə, siyasi məsələdə. Və bu hadisənin baş vermə tarixinə baxaq. Deməli, bu Xocalı hadisəsinin 25-ci il dönümü ərəfəsində baş verir. Bu bir ölkədə bizi dünyada biabır edən, hamının bizə lağ elədiyi bir məsələ, birinci vitse prezidentin təyin edilməsi məsələsi olan gündə baş veribdir. Bunlar da diqqət çəkən məsələdir ki, məsələn, tutaq ki, əgər Üzeyir bəy deyirsə də ki,
məsələn, bu təxribat ermənilər tərəfindən olub və ölkədəki problemlərdən diqqəti yayındırmaq üçün analoji məntiqlə fikirləşmək olar ki, bütün dünya bizə güldü ölkə başçısının öz xanına, özünə birinci vitse prezident təyin eləməsinə və bütün dünya mətbuatı ələ saldı və ölkədə gördü sosial şəbəkələrdə də bu necə lağa qoyuldu, insanlar bunu qınadı. Bu diqqətdən yayındırmaq cəhdi kimdə ola bilərdi. Yəni deyirsiniz, əslində bunu Azərbaycan Mən söhbət ona gedirdi ki, birinci bizim bəli, atəşkəsi pozmağa haqqımız da var, hüququmuz da var. Biz işğala məruz qalmış tərəfi hər an, hər dəqiqə bunu etmək olar və utanmadan, çəkinmədən də eləmək olar. Ancaq hökumətin verdiyi məlumat etimadlı deyil axı. Məsələn, təsəvvür elə, birinci gün ərzində deyir ki, düşmən bizim mövqələrimizin dərininə irəliləmək istəyibdir və itkilərimiz var. Sən o itkilərin adını niyə deyirsən? Neçə nəfərdir, kimlərdir? Yəni, o qədər mi çətin məsələdir? Bəs ölkədə, bəlkə itkilər var, bu 100 də hesab düşünülə bilər, 1000 də hesablana bilər, 10.000 də hesab, nəzəri cəhətdən ola bilər. Dedi, qoduya, şayə şərait yaradırsan. Digər tərəfdən, nə qədər valideynlər var, narahat, uşaqları orada, konkret adla demək olar, bəli, vətən uğrunda həlak olmaq şərəfdir və yeri gəlmişkən həlak olunur əskərlərimizin yaxınlarına başsağlığı verirəm, başları sağ olsun. Amma söhbət bundan gedir ki, o informasiyalar dəqiq olmalıdır, güvənli olmalıdır və müharibə məsələsi deyin, tam oranı qapatmaq olmaz. Məsələn, 92-ci ildə biz döyüşəndə 215 kaos studiyası var idi, müxtəlif qəzetlər var idi, hər yerdən məlumatlar verirdi, gündə bir neçə dəqiq məlumatlar verirdi, cəmaat gözündən görürdü və yalana da yer qalmırdı. İndi bütün qapalı, hər yer qapanıbdır, informasiya ancaq bir mənbə verəcək, o da çox bəsit, xəsis bir məlumat verirlər, onunla da çoxlu suallar da olur. İndi mən o sözləri demirəm, məsələn, o informasiyada onu ifşa eləmək üçün o qədər üstünə gediləsi məsələlər var ki, mən bunu eləmək istəmirəm. Amma məsələyə bir başqa tərəfdə baxmaq lazımdır. Biz bir vətəndaş olaraq fikirləşməliyik. Nə qədər bu belə atəşkəs bozuldu, düşmən qəsdən elədi, axı bu torpaqlar 25 ildir işğal olunub, tutarıbdır. Bu 25-23 ildir. Biz fikirləşməliyik. Bu gedişatın hara gedəcək, bu torpaqlar nə vaxt azad olunacaq, söhbət onunla gedir. Bu problemlərdən qutarmağın yollarını fikirləşmək lazım. Torpaqlarımız nə cür qaytara bilərik, müharibə yolundan qaytara bilərik, sülh yolundan. Məsələn, mən tam əminəm ki, bu dəqiqə Azərbaycan hərbi cəhətdən Ermənistandan qat-qat güclüdür. Həm insan potensialı baxımdan, hərbi texnika potensialından, maliyyə resurslarından. Ancaq mən düşünürəm ki, bugünkü geopolitik bir durumda Azərbaycanın hər bir yolundan Qarabağı işğal olmuş torpaqlarını azad eləmək imkanı yoxdur. Məsələn, Gürcüstan ordusu Sximvaliyə girdi, amma ikicə gün orada duruş gətirə bilmədi, bir gün də dura bilmədi. Yəni, burada siyasi iradəsizliyi... İradəsizliyi yox. Söhbət ondan gedir ki, gərək Azərbaycan dünyanın sevimlisinə, dünyada hörmət olunan bir ölkəyə alına gələ ki, mütərəqqi dünya onu müdafiə eləsin. Azərbaycanda insan haqları pozulur, seçkilər saxtalaşdırılır, hakim ailə korrupsiyayla məşğul olur, haqsız məhkəmə sistemi yoxdur, mütərəqqi dünya ilə düşmən olubdur. Dünya hələ Qarabağ torpaq ərazisinin Azərbaycanın ərazisi olduğunu da qəbul eləmir. Qəbul eləyirlər. Bax, məsələn, təsəvvür edilən... Yox, oranı problemli zona kimi qəbul olunur. Yox, yox. Məsələn, deyəm, BMT-nin 4 qətnaməsi. Məsələn, tutaq ki, Avropa Parlamentinin qəbul elədi qətnamə bir mənalı şəkildə, Almanya Bundestagının qəbul elədi qətnamə bir mənalı şəkildə göstərilir. Digər tərəfdən, bu dəqiqə dünya sülhünə, nizamına, düzənlə təhlükə olan konkret işğalçı Rusiya, məsələn, Donetski, Luganski işğal edib, Kırım işğal edib, indi Suriyada döyüşür, Azərbaycan hökuməti onun yanındadır və Putinə qoşulub, məsələn, qərbi söyməklə məşğuldur. Real olaraq fikirləşməliyik ki, Azərbaycan balaca dövlətdir. Biz güclü dövlətlərin, ədalətli dövlətlərin, mütərəqqi dövlətlərin və dünya birliyinin xoşuna gəlməliyik, onun tərəfində olmalıyıq. Biz təsəvvür edən, bax, NATO ilə münasibətlərimiz sıfır vəziyyətində, Avropa birliyinə elə bəhanələr tapırıq oradan uzaqlaşmağa, bir anlığa fikirləşin. Bax, məsələn, Dağlıq Qarabağ problemi, tutaq ki, Ermənistanla İsveçin arasında ya Finlandiyanın arasında olsa bu münaqişə bu qədər çəkərdimi? Çünki hamı mədəni ölkəni müdafiə eləyəcəkdir. Azərbaycan heç nə ilə cəlb edici deyil. Bütün qara siyahlarda başda. Ölkənin hakimiyyəti özü qanunsuz, təyinatları qanunsuz, keçirdiyi seçkilər qanunsuz. Biz necə beynəlxalq dəstək ala bilərik? Ona görə, yəni hərbi yolla biz
Fiziki cəhətdən güclüyük, amma diplomatik və siyasi dəstəyimiz yoxdur. Çünki yalan təbliğatlarla, məsələn, götürək bir dəqiqə bu yaxınlarda, məsələn, Cocuq Mərcanlı kəndi məsələsini. Bax, aydınca görünür ki, nə boyda yalanlar var. Bu Cocuq Mərcanlı... 94-cü ildən bu kənd bizdədir. Ha, bax, yaxşı, biz onu azad elədik. İndi 41-45-də də bir video xronika var. İndi hamının telefonu, informasiya vasitələri güclənibdir. Onu necə azad elədin, necə döyüşdün, düşmənin itkilərini göstər. Niyə göstərmirsən? Bu nə? 19-cu əsrində gedən müharibədir. Məsələn, Amerika İraqa daxil olanda, Əfqanistana daxil olanda, məsələn, Əl-Cəzirə oradan canlı yayın verirdi. Başqa bir dövlətin telekanalı. Bu dəqiqə müasir dünyada elədir. Terrorizmə qarşı mübarizə aparırlar, canlı yayın gedir. Bayaq mən dedim, məsələn, Rusiyanın Şimali Qafqazda Beslan hadisəsi olanda, Türkiyənin Nərgiz TV-si Rusiya xüsusi xidmət orqanlarının keçirdiyi o əməliyyatın bir sütkə qədər canlı yayımını verdilər. Bəs bunları açıb göstərmək lazımdır. Ona görə deyirəm, bu biz fikirləşməliyik ki, bu hökumət, bu hakimiyyət Qarabağ almağa qadirdirmi? Və mən sizə deyim, 25 ildə keçəcək. Ancaq düşmən orada daxili şey gizlənmə, atəşkəsi pozdu, biz ona cavab verdik, qəhrəman ordumuz nəticə yoxdur. Biz bunu düşünməliyik. Üzeyir Məhəm, siz necə hesab edirsiniz? Həqiqətən bugün cəmiyyətdə bir informasiya qıtlığı yaranır. Nə baş verir? Deməli, çox... Geniş məlumat verilmir və yaxud da cəbhə bölgəsindən hər hansı bir reportaj hazırlanmır və s. Deməli, çox maraqlı bir məsələyə toxundunuz. Elə Tohu bəyin fikirlərinə bir növ deməzdim cavab. Sadəcə olaraq bu informasiyanın cəmiyyətə düzgün çatdırılması nöqtəyi nəzərdən Cocuq Mərcanlı məsələsində toxunmaq istəyirəm. Bəli, Cocuq Mərcanlı kəndi 1994-cü ildə deməli, düşmən caynağından azad olunub. Həmin döyüşlərin iştirakçılarından da biri mənəm. Yəni, ona görə sadəcə olaraq bu Cocuq Mərcanlıya yaxın ərazilər 2016-cı ilin aprel ayında işğaldan azad olundu deyə Cocuq Mərcanlının tam təhlükəsizliyi təmin olunandan sonra vətəndaşların ora qaytarılması ilə bağlı proseslər bir qədər, bilmirəm, ya fikir dolaşıqlığı mı oldu, ya bir qədər informasiyanın lazımı şəkildə... Orada əslində, hökumət Cocuq Mərcanlının məhz 2016-cı ildə alındığın da çox 2016. iddia... 2016-da yox, alındığın... Yox, indi mən sizə bir şey deyim. İddia eləyən kimi görünür, ona görə bu problem çıxır üzrə ki... Mən sizə bir şey deyim ki, mən isə biraz yəni, fərqli yəni, buna yanaşdım. Ona görə ki, gözümün qabağında olan prosesin sadəcə olaraq davamı kimi... Yəni, iştirakçısınız da həm də... Deməli, informasiya ilə bağlı. İnformasiya mənim üçün bir qədər Tohu bəydən fərqli olaraq rahatdır. Çünki mənim heç bir siyasi mənsubiyyətim yoxdur. Biz bütövlükdə bütün cəmiyyətin, siyasi spektrin, ictimai qurumların əskərləri. Yəni, biz Azərbaycan xalqının, baxmayaraq ki, mən ali rütbəli, belə deyim də, yüksək rütbəli zabit kimi. Yəni, biz əskəriyik. Biz fərq qoymuruq. Bu iqtidar, bu müxalifət. Biz hamımız bu xalqın, belə deyim... Müstəqil ekspert kimi... Müstəqillikdən də başqa. Yəni, mənim üçün çox rahatdır, yəni, öz fikirlərimi... Sözsüz ki, xeyri səhvlər var. Kadr təyinatlarında, iqtisadi sahədə, digər sahələrdə... Mən onlara toxunmuram ona görə ki, bununla məşğul olan, belə deyək də, qurumlar da var, siyasi partiyalar da var. Mən sadəcə olaraq bu informasiyanın düzgün çatdırılması... Mənə də şəxsən son günlər bir qədər bəzi məsələlər o qədər də razı salmadı ki... Və bu günləri bir neçə tədbirdə və yaxud da ki, telekanallarda jurnalist həmkarlarımla fikir mübadiləsində dedim ki, biz 21-ci əsrdə sosial medianın, sosial şəbəkənin aktiv olan bir dövründə son dərəcə operativ çevik hərəkət eləməliyik. Çünki 24-də, 25-də baş verən hadisənin niyə məhz 27-sində adların açıqlanması? İndi o məqamı da mən qeyd eləmək istəyirəm ki, bilmirəm, hörmətli Tohu bəy razılaşacaq, razılaşmayacaq. Yəni, adların həmin gün açıqlanmamasının da özünün də çox ciddi, belə deyək də, əsasları var. Yəni, hərbi sir kimi deyirsiniz? Yox, hərbi sirdən də başqa. Çingiz Qurbanov misalını gətirmək istəyirəm. Bilirsiniz ki, Çingiz Qurbanov 40 günə yaxın erməni, baxmayaraq da cansız bədəni, 40 günə yaxın erməni, belə deyilir, cəsədini vermədi. Vermədi. Səbəb nə idi?
Erməni oradan çox çalışırdı, biz də burada fikirləşirdik və hətta belə deyək də, Çingiz Qurbanov Azərbaycan milli qəhrəmanı adı veriləndən sonra burada bəziləri sosial şəbəkədə başladılar ki, o nə qəhrəmanlıq elədi. Əslində qalsa biz bilirdik. Çingiz Qurbanov düşmənin, yəni ön xəttində bir zabit iki əskərini qətliyə yetirib, yəni qətliyə yetirib deyəndə məhv edib, ikisini də yaralamışdı. Yəni, bunu sözün həqiqi mənasında, yəni bir qəhrəmanlıq nümunəsi göstərmişdir. Mən detalları indi açıqlamaq istəmirəm. Biz əgər həmin gündə və erməninin də məhz Çingizi uzun müddət qaytarmamasını, baxın, bir balaca informasiya boşluğu oldu, düzdür, sonradan bu məlumat artıq cəmiyyətə yəni çatdırıldı. İndi də biz deyirik, neytral mövqədə bizim hərbi qulluqçularımız şəhid olub. Aralarında zabitlər var. Əksəriyyəti zabitdir? Yox, əksəriyyəti deyil, yəni belə deyək də, o ön xəttə çıxarılan belə deyək, adları asılanların əksəriyyəti o mənada deyil. 5 nəfərdən, 5 nəfərdən 3-ü zabit. Yəni artilleriyanın açdığı atəş nəticəsində həlak olanların 5 nəfəri 3-ü zabit, ikisi belə deyək, biri müddətdən artıq xidmət edən hərbi qulluqçudur, biri də əskərdir. Yaralılarımız da var. Amma yəni biz həmin an o adları açıqlayacaqdıqsa bundan belə deyək də, bir erməni tərəfi onsuz da haqlı olduğumuz halda bizi haqsız çıxardı. Dünya Birliyi 20 ildir, belə deyək də, BMT-nin qətnamələri bir qırağa qalıb, Tofiq bəy bəyaları o məsələ bir balaca toxundu. Erməninin əsas havadarı olan Rusiya ona himayədarlıq edir və 2016-cı ildə olduğu kimi indi də yəni himayədarlığını davam edir. Nə yardan doyur, nə əldən qoyur bizim o məşhur məsələmizdə olduğu kimi. Təsəvvür eləyin ki, güya bu sülh yaratma missiyasından iştirak edir. Üzeyir mənim, bu adın buna nə dəxli var? Faktiki olaraq 5 dənə itçimiz var, yəni 5 dənə əsgərimiz dünyasını dəyişib. Bunun bir şey deyim. Əli Həsən Hüseyin deməklə dəyişir ki. Mən sizə bir şey deyim ki, bu dəqiqəyə qədər hələ o meyitlər bizə belə deyək də götürülmə bizə artıq qaytarılıb, yazılıb. Qaytarılıb burada. Hə, artıq götürülüb. Yəni götürülüb, götürülməli idi. O onların son mənzilə salınmasına qədər prosedurlar var. Prosedur nədir? Rəsmiləşdirilməlidir. Onlar bütün hərbi ehtiram göstərilməklə son mənzilə yola salınmalıdır. Sözsüz bu günlər Müdafiə Naziri artıq ATƏT-lə tam əminlik alınandan sonra yəni o adları açıqladı. Mən də onun tərəfdarıyam ki, indi deyirlər ki, niyə gec açıqlandı? Tez açıqlansaydı nə olacaqdı? Ən azı digər əskərlərin valideynləri biraz rahatdır. Məsələ bir şey yenə dediyim ki, prinsip etibarilə həyatını itirmiş hərbi qulluqçularla bağlı artıq hərbi hissədən müəyyən məlumatlar çatdırılmışdır ailələrə. Siz özünüz də gördünüz ki, Müdafiə Nazirliyi məlumatı açıqlanana qədər artıq dünən sosial şəbəkələrdə adı yazılmışdı, şəkil də qoyulmuşdu bəzilərinin, yəni yaxınları şəkil də qoyulmuşdu. Yəni burada gizlətməkdən söhbət gedə bilməz. Məsələnin uğurlu, uğursuz olmaz məsələsi. Burada bir məsələ biraz qaranlıqda. Tövbə, sizə də şərait yaranacaq, yəni öz fikrinizi bildirəcəksiniz. Azərbaycan faktiki olaraq müharibə şəraitindədir. Bəli. Amma siyasi hakimiyyət sanki bunu gizlədir. Yəni hər hansı bir müharibənin getdiyini gizlədir. Nə baş verir? Yəni niyə mən sizə bir şey deyim də. Burada bax problem elə bir sanki düyün bax burdadır. Siyasilər öz belə deyək də prizmasından bu məsələyə yanaşırlar. İqtisadçılar öz prizmasından. Mən sırf hərbiçi nöqtəyə nəzərdən bəli biz müharibə vəziyyətində olsaq da çox təəssüflər olsun ki, bəziləri hələ də belə deyək də bunun ciddiliyini yəni tam dərk eləmirlər. Açığını deyim ki, bu yaxınlarda Milli Məclis bir qərar qəbul elədi hərbi vəziyyət haqqında. Yəni o 72 saatın 48 saata salınması, sonra o 24 saat söhbəti oldu. Müharibə aparan ölkədə mən hesab edirəm ki, bütün yəni mexanizm, saat mexanizmi kimi dəqiq, yəni istənilən an bizdə döyüşlər də başlaya biləcək. Yəni təkcə hərbi müharibəni aparmır, bütövlükdə ölkə müharibəni aparır. Nəticəni ölkə əldə edir. Hərbi əldə eləmir. Amma ölkə ictimaiyyətindən cəbhədə baş verənlər gizlənirsə, cəmiyyətinə hazır olmur axı. O fikri bölüşürəm ki, bir qədər yəni ləngilik var. Yəni məlumatın çatdırılması. Bir qədər yoxsa çox? Yox, yox. İndi mən dedim bir qədər. Yəni əslində qalsın Müdafiə Nazirliyi həmin hadisə baş verən günün səhərisi 25-i artıq verildi məlumat. O cümlədə bir balaca ehtiyatsızlığa yol verilmişdi.
itkilərimiz var. Yəni, üzr istəyirəm, fərz edirək 4 gündür müharibə gedir, amma Müdafiə Naziri rəsmi olaraq 4 dənə informasiya verib. Yəni, bunun nə qədər... Bir şey deyim. Deməli, itki sözü, itki maddi itki də ola bilər. Ərazi itkisi də ola bilər. Texnika itkisi can də ola bilər. Can itkisinin ən çox... Yəni, insan həyatı heç nəylə ölçülə bilməz. Heç nəylə müqayisə oluna bilməz. Təsəvvür edin ki, sadəcə o məlumatı verəndə mən hesab edirəm ki, ən azından deyilə bilərdi. Yəni, rahatlıq üçün. Düzdür, sonraki iki gündə bizim hörmətli digər zabit yoldaşlarımız mətbuata çatdırdılar ki, heç bir ərazi itkimiz yoxdur. Yəni, bildiniz, yəni siz bu fikirlə, yəni Tofiq bəy də bizim hörmətli tamaşaçılarımız da yəni, bu məsələ ilə tanış oldular. Bilirsiniz, informasiyanı verəndə elə vermək lazımdır ki, hansı tərəfdənsə ondan düşmən öz maraqları çərçivəsində istifadə eləməz. İnformasiya verildi, 25-i verildi, sonra suskunluq, hamı fikirləşdi ki, aha, yəqin itkilərin sayı o qədərdir ki, bu haqda danışılmır. İtkilər... Şayələr başladı. Bəli, şayələr. Bilirsiniz, bu şayələrin qarşısını almaq üçün mən yenə də deyirəm ki, bu günləri sosial şəbəkələr ən təhlükəli, ən iti silahdır. Sosial şəbəkələrə bəziləri belə də əyləncə kimi baxırlar. Amma bugün sosial şəbəkə vasitəsilə dünyanın istənilən nöqtəsində nə baş verir? Biz onlayn rejimində biz onu məlumatı alırıq. Okeanın o tayında hətta baş verənlər haqqında biz məlumat alırıq. Amma bəzilərinin bu sözə, bu informasiya müharibəsinə yanaşması hələ köhnə təfəkkürdən yəni, qalma bir yanaşmadır. Bəli, mən də hesab edirəm ki, bu baş vermiş hadisə ilə bağlı bir qədər operativlik, çevikliyi olmalı idi ki, həm düşmən bundan istifadə eləməsin, həm də bizim bəzi saytlarımız razılaşaq ki, bəzi yoldaşlarımız da sosial şəbəkələrdə kompüter arxasında oturub bir qəhrəmanlıq nümayiş etdirirdilər. Ay, niyə hücuma keçmirik? Ay, niyə belə filan şeyi eləmirik? Filan şey... Yəni, bu fikirlər, mən bunu da başa düşürəm. Bu yanğıdan, bu belə deyək, istəkdən irəli gəlir. Amma hər şeyin bir həddi olmalıdır. Təşəkkür edirəm. Müharibədə olan adam müharibə kənardan asan görünür. Amma müharibənin içərisində olmaq tamam başqa şeydir. Çox sağ olun. Tofiq, siz Üzeyr müəllimin deyəsən sözlərinə əlavəz var. Deyim, çalışan bu vaxtı elə bölün ki, bir paritet yaransın, bilirəm vaxtımız qısadır. Belə, mən başqa şey deyirəm, bax təsəvvür elə. Bu mənim müxalifətdə olmağımla bağlı deyil. Kimsə gəlsin, laf hökumətdən gəlsin, mənə aponent deyiləsin. Misal üçün deyirəm, Rusiyanın Xarici İşlər Naziri Lavrov, Qarabağda biz torpaqlarımızı işğaldan azad etmək uğrunda müharibə başlayacağımız halda bəyanat verir ki, yox, o Azərbaycanın daxili işi deyil. Eyni zamanda bir, Fransada ular, bir kəlmə nə rəsmisi, nə qeyri-rəsmisi ona münasibət bildirilir. Amma məsələn, Almaniya Bundestagı bir qətnamə qəbul edir ki, Ermənistan işğalçıdır, o torpaqlar qaytarılmalıdır, konkretdir. Doğru deyir, düz deyir. Və doğru da düz deyir ki, Azərbaycanda siyasi məhbus var. Doğru düz deyir ki, Azərbaycanda seçki saxtalaşdırılır. İnsan hüquqları pozulur. İnan, hamısını düppə düzdür. Bütün günü başdalar, Almaniya dağılır, burada özləri saxtakarlar, düşmən elədilər həftələrlə onlara qarşı. Lavrov, Jirinovski, ağzına gələni danışır. Jirinovskini burada təmtaraqla qarşılayırlar. Jirinovski o sözlər dedi, bir dənə rəsmə ona etiraz oldu mu? Mən bu hakimiyyətin mahiyyətini göstərirəm ki, bu müharibə zat, hamısı yalandır, qardaş, bunlar ona görə deyirəm ki, güya ki, Ermənistan bundan istifadə edilir, bu Qarabağ kartından bunlar istifadə edilir. Mən sizə bir misal deyim. Məsələn, bu baş nazirin müavini Əli Həsənov dedi ki, bir dəfə deməli, Horadiz haqqında deyir ki, ümumilli lider Heydər Əliyev, Horadizin çox əhəmiyyətli olduğunu nəzərə alaraq oranın azad edilməsini təşkil elədi və Horadizi düşmən işğalından azad elədi. Qardaş, bu məntiqindən istənilən... Ağdamın əhəmiyyəti yoxdur, Cəbrəlin əhəmiyyəti yoxdur. Bu nə deməkdir? Nə yanaşmadır? Mən də deyirəm ki, bunlar bu müharibə mövzusundan ancaq yalançı təbliğat qurmaqla məşğuldur. Və cəmiyyətdə çox haqlı olaraq narazılıq var. Həqiqətən də. Necə olur ki, bax, bu müharibədə ölənlər həqiqətən kasıb küsbün balası olur? Heç mənzil istismar sahəsinin rəisinin uşağı, bu gedən qədər, eşitib sesi orada həlak olsun. Baxın, meyitdə gedən qaplara baxın, əksəriyyəti uçul, sökük, daxma. Hanı bu analog olmayan ölkə? Mən ona görə deyirəm, müharibə mövzusunu istismar edirlər, həyasızcasını istismar edirlər. Götürək, iki il bundan qabaq təmas xəttində düşmənin bir dənə helikopterini vurdular.
Bizim döyüş hazırlığımız, belə ordumuz, belə topumuz döyün. Qardaş, ikisi də yanaşır, uçur. Sən niyə birini vurursan onu? Niyə? Təhlükələrdə yaxınlaşıb. Deməli, sən cəsarəti döyürsən. Onu da elə yozdular ki, gəh dedi orada hansısa çavuşun şəxsi təşəbbüsündən vurulub. O qəhrəmandır. Ya nə bilim, oradan göstəriş varılıb. Amma Nizami, Müzəffər orada elə eləməz. Düşmən helikopteri yaxınlaşıb təmas nöqtəsində. İkisini də vur, gəbərsin, geçsin. Mən ona görə deyirəm, qardaşım, bu cür lokal atışmalar, pozuntular olacaq. Nə Ermənistanda düzəməlli hakimiyyəti, nə burada. Söhbət ondan gedir. Amma biz bu lokal döyüşdə kim atdı, kim birinci atdı, o alınıb, bu alınmayıb, bu söhbətindən getmir. Biz doğrudan məsələyə biraz yiyin baxmalıyıq. Bu nə vaxta qədər bu didişmələr davam edəcək, bu gələn ayda olacaq, o bir ayda kim birinci atdı, nəyə xidmət edirdi? Biz düşünməliyik ki, bu iqtidar, bu Qarabağı, itirilmiş torpaqları azad edə biləcəkmi? Bir prezidentlik müddəti insana ona görə verilir ki, sən bir hədəfi qabağına qoysan, bunu həll edirsən. Heydər Əliyev iki müddəti olubdu, iki müddət İlham Əliyev olub və üçüncü dəfə də yenə özünü saxtalaşdırıb, prezident kürsəsində özünü təyin edibdir. Bir özü soruşmalıdır gözündən, qardaşım, bax, məsələn, məntiq bundan ibarətdir. Dox ki, İlham Əliyev korrupsiyonər deyil, saxtakar deyil. Xalqın da belə maddi rifah halı çox yüksəkdir, hər şey qəşən, hamı da ondan çox razıdır. Amma adam özü deməlidir, qardaş, bu xalqın, bu ölkənin bir nömrəli problemi Qarabağdır, mən də onu bacarmıram. Deməlidir, qardaş, mən getdim, gəlin, bunu bacaran gəlsin. Baba, sizin fikirlərdən davam olaraq, bu günləri mənə belə bir fikir rastıma gəldi ki, yəni əslində bu məsələləri, baş verən hadisələri paralelli yapıranda Azərbaycanda yəni, təyinat, yəni özü də işarə edədir. Sonra fevral Xocalı soyqırımı və Rusiyanın da bölgəyə ağır texnikanın yerləşdirilməsi. Bundan belə nəticəyə gəlmək olarmı ki, Rusiya Azərbaycandakı təyinatla razı olmadığını və hakimiyyət daxili Rusiya meyilli qrupların zəiflədilməsindən qarşısını almaq məqsədi ilə cəbhədə belə bir şərait, yəni qısa, lokal müharibənin başlanmasına yəni göstəriş verir və yaxud da təkid edir Ermənistana? Nəzər cəhətdən ola bilər, amma düşünmürəm. Yəni, bu indiki hakimiyyət Kremlin marionetkasıdır. Onlar təyin ediblər, onların dəstəyi ilə bu kürsüdə qalırlar. Valla, Kremlində deyirəm, salamat ağırlı bir təşkilat, orqan, dövlət deyil. Onların da nəsə bir hoqqaları ola bilər. Amma biz bilməliyik. Eyni zamanda onda nəzər, onu da əlavə edək ki, həm də İlham Əliyev Almaniyadan qayıdan kimi bu prosesdə başlayır. Amma yəni, qərbə meyilliliyini göstərəndən sonra həmişə adətən belə olur. Qərbə meyilliliyə bir səfər getdi orada. Yəni, həm Ermənistan hakimiyyətinin qərbə meyilliyi olan kimi Qarabağda müəyyən qızışmalar baş verir, lokal hadisələr, həm Azərbaycan hakimiyyəti meyilli olan kimi bu cür hadisələrə biz rastlaşırıq. Axı qərbə Münhenə səfər eləmək qərbə meyillik deyil. Bir siyasi bəyanat mı verdi? Rusiyanın əleyhinə çəkilən tədbirlər iştirak edir. Yox, iştirak edir. Məsələn, tutaq ki, burada da deyir ki, Vladimir Vladimirovich, məni bağışla, mən də gedib orada oturmalıyam. Yenə deyirəm, qərbə, misal üçün mən deyirəm də, belə bariz olsun deyin, məsələn, deyər ki, biz NATO-ya müraciət eləyəcəyik, nə bilim, Rusiya işğalçıdır, Kırımdan dərhal çıxmalıdır, Rusiyaya qarşı sanksiyalar artırılmalıdır, onda belə olur. Nə olub, getdi, belə turistik hərrəndə gəldi, onunla heç nə dəyişməyəcək. Amma məsələnin mahiyyəti odur ki, Qarabağın işğalının arxasında Rusiya durur, Rusiya durur. Və bizim hakimiyyət də Rusiya ilə üzrəm, bəlkə belə şey çıxır, cici bacı olubdur. Məntiq yoxdur. İşğalçının yanındadır bu adam, bu hakimiyyət. Sən Qarabağı necə azad edəcəksən? Ən az ona qarşı durmaq lazımdır. Dünya, və bu dəqiqə dünya Rusiyanın küncə qıstalamaqla məşğuldur. Sən də qoşulmalısın ki, ay dünya, mənim də bu dərdim var. Bax, bunlar bu yaramazlar, mənim də torpağım. Mən də sizə dəstək olumsa. Amma bu, Putinin səhvində yer alıb. Söhbət ondan gedir. Və bu gedişatla Aprel qırğını, Mart qırğını, nə bilim, Avqust qırğını beləcə olacaq, yığılıb, müzakirə edib gedəcək. Bu nədən doğub, nə olub? Əsas məsələ qalacaq Qarabağ orada və qırılan da həqiqətən kasıb küsbün balası olacaq. Bax belə. Təşəkkür edirəm. Üzeyir bəy, vaxtımız artıq sona yetir və mən iki sualı birləşdirib vermək istəyirəm. İtkilərimiz haqqında konkret nə deyə bilərik? Biz 5 nəfərlə kifayətlənir, yəni 5 nəfərlə bitəcəkmi bu canlı insan itkisindən gedir? Bir də ki, cəbhə bölgəsində bu belə deyək də informasiya blokadasının yarılması üçün hansı işlər görülməlidir? Artıq mənim yadımdadır, 15-ci ildə cəbhədə kiçik lokal bir hadisə baş verdi. Hətta hökumət çox ciddi təpki göstərdi. 2014-cü ilin avqustunda. 2014-cü ilin avqustunda. Aprel hadisəsində biz onu tam əksin gördük və indi də faktiki olaraq ki, belə gördük ki... Vaxtın azlığından istifadə edə bir məqamı qeyd eləmək istəyirəm ki, baş verənləri nə nəsə əlaqələndirmə bir qədər yəni, düzgün deyil. Yəni, ay təyinat, nə bilim,
Rusiya. Sözsüz ki biz bilirik ki Ermənistanın arxasında Rusiya dayanır və biz bunu hər zaman demişik. Kiminlə yanaşmasından asılı olmayaraq biz bilirik ki Ermənistanın o belə deyə də sadə dillə desə duxu yoxdur ki Azərbaycanla baş-başa gəlsin, kəllə-kəlləyə gəlsin. İnşallah bu məsələ də həll olunaz. O ki qaldı o kasıb uşaqları nə bilim həlak olur. İndi bilirsiniz bu mövzuda mən ümumiyyətlə təklif edirəm ki İnşallah yəni səfərbərli və hərbi xidmətə çağırışlı dövlət xidmətinin xətti ilə bir nəfəri də dəvət edin. Mən də böyük məmnuniyyətlə gəlməyə hazıram. Tofiq bəy də əgər imkan elə bilsə gəlsin. Biz onlara o sualları verəcəyik və özünüz də hörmətli tamaşaçılarla bir yerdə yəni cavabını çox rahat şəkildə tapa biləcəksiniz. İmkanlılar yəqin ki övladlarını pul verib oxutdururlar. Ona görə kasıbın imkanı olmur övladını oxutmaq. O kasıb balası da gedib xidmətini eləyir. İmkanının balası da dünyanın dörd bir yerində təhsilini alır. Sualın cavabının biri. Üzer bəy, biri. Ona razısınız məndən. 2016-cı bu bir. İkincisi 2016-cı ildə təqribən 680 bal toplayan şəxs şəhid oldu. Bilirəm. Yəni mən bir şeyi qeyd edeyim və baş verənləri dünyada bu günləri bugünkü tarixdə baş verənləri nə iləsə əlaqələndirmə problem deyil. Yəni orada baş verdi, buna görə baş verdi, burada baş verdi, ona görə baş verdi. Amma Dağlıq Qarabağla bağlı məsələ artıq hamını bezdirib. Azərbaycan xalqını daha çox bezdirib o mənada ki, yəni beynəlxalq qurumlar artıq bu məsələni həll eləmirlər. Bunların məqsədi, məramı aydındır. Açıq biz bəzən bu fikri istifadə edəndə bizə irad bildirirlər ki, burada 3 həmsədir. Xristian təəssübkeşliyi ilə Ermənistanı dəstəkləyir. Biz bunu unutmamalıyıq. O ki, qaldı Lavrovun, yəni o məlum bəyanatı ilə bağlı Tofiq bəy deyir ki, münasibət bildirilmədi. Mənə görə Xarici İşlər Naziri də buna münasibət bildirdi. Sonra ölkə başçısı da yəni buna münasibət bildirdi. Niyə? Yəni Dağlıq Qarabağla bağlı, yəni bu bizim daxili işimizdir. Bilirsiniz, yenə də deyirəm, mən də o Əli Həsənovun adı çəkildi, Dövlət Qaçqınkomunun sədri, baş nazirin müavini. Bizdə elə məmurlar var ki, onlar ifadələrində bəzən belə deyir də, qaş düzəltdiyi yerdə vurub gözü də çıxardırlar. İndi hansısa bir məmurun uğursuz ifadəsinə görə bütövlükdə bunu elə bütün məmurlara şamil eləmək əlbəttə ki son dərəcə ehtiyatlı, diqqətli olmaq lazımdır. Yəni belə ifadələrdə indi Horadiz məsələsini siz dediniz. Ona görə də indi baş vermiş hadisədə Azərbaycan nəyi gizlədəcək ki? Azərbaycan yenə deyirəm bir ucu Gürcüstan, bir ucu da yəni Xaçmaz, yəni Rusiya sərhədi 5-6 saatı olan məsafədə ölkə arasında nə baş verirsə biz hər şeydən məlumat alırıq. İndi ki şükür Allaha sosial media yəni əsridir, vaxtıdır. Nə olur hamısı onlayn rejimində. Yəni nəyisə gizlətmək mümkün deyil. İndi mətbuatın zəifliyi, bəzi belə deyək də çətinliklər mən də ondan razıyam. Amma şükürlər olsun ki mən şükür Allah heç bir narahatçılıq keçirmədən sosial belə deyək media vasitəsilə üstlənilən fikrimizi çatdırırıq. Müdafiə Nazirliyinin olmadan mətbuata informasiya müharibəsində bir qədər belə deyək də o çevirlik göstərməməsi bu ayrı mövzunun belə deyək də söhbətidir. Ona görə də mən yenə də deyirəm ki nə olsa da biz dövlətimizin, dövlətçiliyimizin, xalqımızın belə deyək, maraqlarını önə çəkib pozitiv, optimist notlara köklənməli, neqativ şeylərin olmamasını arzulamalıyıq, onun üçün mübarizə aparmalıyıq, çalışmalıyıq. Mən də Tofiq bəylə yenə də deyirəm ki, bəzi məsələlərdə həm razıyam, həm naraziyam o mənada ki, biz çalışmalıyıq. Azərbaycan Silahlı Qüvvələrinin güclü olmasını arzulayıq. Bilirəm, Tofiq bəy də onu istəyirlər, hamımız onu istəyir, bütün Azərbaycan xalqı onu istəyir. Bu məsələnin həlli yeganə güc Azərbaycan Silahlı Qüvvələrinin, Azərbaycan əskərinin üzərinə düşəcək inşallah. Azərbaycan əskəri də o missiyanı uğurla yerinə yetirəcək. Tofiq bəy, yekun olaraq, xahiş edirəm, vaxtımız azdır, siz buyurun, yekun olaraq, buyurun. Üçün sözü deyin. Yəni, yekun olaraq fikrinizi bildirin. Mən bu dəqiqə səngərdə olan əskərlərimizə iradə arzulayıram, salamatlıq arzulayıram. Mən şəxsən tam məsuliyyətlə deyirəm, mənə söz xətrinə yox. Biləm, real müharibə başlayıb, elə bu dəqiqə silaha sarılıb gedib döyüşməyə hazıram. Əminəm ki, ciddi praktikam var, döyüşə bilərəm. Amma mən sadəcə olaraq yenə deyirəm, müharibə aparan hökumət, hakimiyyət, ordu görmürəm. Bu mən narahat edir və mən fikirləşirəm. Bu 93, bu 24 il keçib və bunun ucu bucağı sonu görünmür. Bu nə vaxta qədər belə davam. Bundan narahatam və bir də elə tamaşaçılara deyirəm ki, bu hökumətlə dövlət məsələsini qarışdırmıyor. Mən Azərbaycan dövlətini ən birinci yapısından 1000 dəfə artıq istəyirəm və onun üçün də çalışıram.
hökumət isə görməyə gözüm yoxdur. Çünki hamısı uğurlardan ibarətdir. Təşəkkür edirəm. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz son günlər cəbhə bölgəsində baş verən məsələləri müzakirə etdik. Qonaqlarımız isə Üzeyir Cəfərov, hərbi ekspert və ehtiyatda olan polkovnik leytenant və Müsavat Partiyasının başqa müavini, Qarabağ döyüşçülərinin iştirakçısı Tofiq Yaqublu. Təşəkkür edirəm. Təşəkkür edirəm hər birinizə və şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Əsgərlərimizə də inşallah cəsarətli olmalarını arzulayıram.